Osmanlı Muxtar Respublikası Dövlət Vergi Xidmətində işə qəbulla bağlı müsabiqə elan edilib. Naxçıvan Muxtar Respublikasının Dövlət Vergi Xidmətində tətbiq edilən müasir vergi inzibatçılığının və aparılan struktur islahatlarının davamı olaraq, xidmətdə vakant hüquqşünas vəzifələrinə işə qəbulla bağlı birbaşa müsahibə yolu ilə müsabiqə elan edilib. Müsabiqədə iştirak etmək istəyən və elanda göstərilən şərtlərə uyğun gələn namizədlər, dövlət vergi orqanlarına işə qəbul olunmaq üçün namizədlərin müsabiqəsinin keçirilməsi haqqında əsasnamənin 1.7-ci bəndinə əsasən müsabiqənin test imtahanı mərhələsindən azad edilirlər. Namizədlər 12 iyun 2023-cü il tarixindən 30 gün müddətində İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin və Naxçıvan Muxtar Respublikası Dövlət Vergi Xidmətinin rəsmi internet səhifələrinə daxil olaraq yerləşdirilmiş elanda göstərilən elektron ərizə formasını doldurmaqla qeydiyyatdan keçməlidirlər. Müsabiqədə hüquqşünaslıq ixtisası üzrə azı bir il iş təcrübəsi olan digər hüquq mühafizə orqanlarında iş təcrübəsinə malik Microsoft Office Word və Excel proqramlarında yuxarı səviyyədə işləmə bacarığı olan və elanda göstərilən digər əlavə bilik və bacarıqlar malik şəxslərə üstünlük veriləcəkdir. Müsahibədən uğurla keçmiş namizədlər kadr ehtiyatına daxil olunaraq həmin dövr üçün vakant olan vəzifələrə təyin ediləcəklər. Vakant vəzifələrə təyin olunmamış namizədlər isə 2 il müddətində kadr ehtiyatında saxlanılır. Xosrov İbrahimov, İlçin Əsənov, NTV.